yaşayış yerim yoxdur. Qarabağ müharibəsində iştirak etmiş Qazi Ruxsarı Sumayeva prezident aparatı qarşısında etiraz aksiyası keçirib. Vətəndaş bildirir ki, o illərdir ki, birinci qrup 50 üzrə aylıq müavinət almasına baxmayaraq, onun 50 dərəcəsi üçüncü qrup olaraq dəyişdirilib. Qazinin sözlərinə görə o bir çox dövlət qurumlarına müraciətlər etsə də onun məsələsi həllini tapmayıb. Təfərrüatlar video reportajda. Sumayeva Ruxsarı Bayraməli qızı, Qarabağın ususu. Qarabağ müharibəsində iştirak etmiş Azərbaycan xanımı. Baxın, dəfələrlə mən Müdafiə Nazirliyinə, Sosial Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə, Prezident Aparatına, Mehriban xanıma dəfələrlə müraciət etməyimə baxmayaraq, mənə heç kimdən dəstək olmadı. Mən səsimi indi hal-hazırda sakit, səssiz, birbaşa Prezidentimə müraciət etmək üçün bura gəlmişəm. Mən Müdafiə Nazirliyinin qarşısında olduq. Təxmini 1-10-15 gün olar. Bəli. Nə dedilər sizə? Nə fikir? Hələ ki fikirləri ortalığa gəlməyib, hələ ki fikirləri mənə çatmayıb. Hələ vaxt qoyurlar, amma ona baxmayaraq mən hələ də vəziyyətim çox pisdir. Yaşayış yerim yoxdur. Yaşayış yerim yoxdur. 2 metr, yəni 2 metr uzunluğu bir evdə yaşayıram. Mən vətənimə xidmət etmişəm. Mən Azərbaycan qadınıyam. Mən Azərbaycan qızıyam. Mən heç kimlə işim yoxdur. Səbəbi odur ki, mən bugün bura gəlmişəm. Prezidentimiz, Ali Baş Komandan, Mehriban xanım Əliyeva mənə dəstək olsun, mənə dayaq olsun. Əsas səbəb mənə ev verilsin, mənə müalicəmə başlasınlar. Mənə ayağımın vəziyyəti getdikcə pisləşir. Milli Məclisdə mənim məsələlərimi belə qaldırdılar ki, vəziyyətim çox ağırdır deməni. Məni bu günləri heç kim qarşısıma ala bilməz. Mən Azərbaycan vətəndaşıyam. Mən səsimi prezidentə eşitdirməyə gəlmişəm. Mənə heç kim də deyə bilməz ki, burada dayan, burada dayan. Dayanmıram, mən burada dayanıram. Yolu bağlayın. Mən bu yolu bağlama, mən burada dayanıram. Mən burada dayanıram. Mənə mane olma. Rahat evdə yaşayırsan, yaşırsan, dedim rahat evde yaşırsan, ben de yaşamak istiyorum. Ben vatana hizmet edemişim. Sen ne eylemsin? Biz de hizmet edemişik. Aa. Ben hürmetli Ali Başkomandan, hürmetli prezidentim, sana seslenirim. Mən artıq dərəcədə dözə bilmirəm. Mən artıq vəziyyətim çox pisdir. Ayağım getdikcə kəsilmək üzrədir. Mən niyə görə bu əzab vəziyyətləri çəkməliyəm? Niyə? Axı mən Azərbaycan vətəndaşıyam. Əlil oğulla müharibəyə getmiş Azərbaycan xanımıyam. Baxın, hələ üstünə yoxdur. Bütün polisləri yığdılar bura. Tək gəlmişəm. Əlil bir qadının üstünə 20 polisi töküblər. Bu Azərbaycan vətəndaşlığıdır. Bu Azərbaycan qanunudur. Hansı qanunla danışır ki, mən bu günləri evimdə zülüm çəkə-çəkə yaşayıram. Harada? Mən Azərbaycan vətəndaşıyam. Mənim qanunlarımı idarə etməkdən ötəri. Mən prezidentimə müraciət edirəm. Mən prezidentimə müraciət edirəm. Azərbaycanın Ali Baş Komandanı, hörmətli prezident, hörmətli Ali Baş Komandan, sizdən dönə-dönə xahiş edirəm. Mən bir əlil qadınam. Mən bir Azərbaycan qadınıyam. Mən bir Azərbaycan anasıyam. Mən xahiş edirəm ki, mənə sahib çıxasız. Mənə dəstək olasız. Mən heç nə istəmirəm. Məni evinə təmin edin. Mənim malicəmlə təmin edin. Əgər doğrudan da ki, mən həqiqətən də başıma bir hadisə gələrsə, mənim evladıma sahib kim çıxacaq? Əgər mən vətənə xidmət edəyə, mənə sahib çıxmayan, mənim Azərbaycan prezidentim varsa, mənim evladıma sahib kim çıxacaq? Mənim günahım nədir? Vətəni sevmək, bayrağı sevmək, xalqından ötəri canını vermək, əlil olan müharibəyə gedən Azərbaycan qadınıyam. Mən niyə burada olmalıyam? Mən sual edirəm bütün Azərbaycan vətəndaşlarına. Mən niyə burada olmalıyam? Niyə? Mən sual edirəm sizə. Azərbaycanda bir kişi var. Heç olmasa sahib çıxın, mənə dəstək olsun. Mənim yaşayışımla maraqlansınlar. Mənim həyatımla maraqlansınlar. Mən niyə burada olmalıyam? Mən sizə sual edirəm. Ay Azərbaycanlı dəyər oğulları. Bu qədər onlar. Mənim ayağım o günləri əllərim bərpa mərkəzində bir təkdə məni yıxdılar. Bütün damarları partiyi bugünə qalmışam mən. Bu Azərbaycan vətəndaşının bu qədər əzab əziyyət çəkməyə kim haqq verir? Axı mən vətənimi sevmişəm.
30 yıldır vətənimə xidmət etmişəm. Amma bugün bana sahib çıxan Azərbaycan prezidenti yoxdursa, mən bu vətəndə necə yaşayayım? Cənab Ali Başkomandan, mən sizə səslənirəm. Mən xahiş edirəm. Bu məsələni belə qoymayın. Çox xahiş edirəm. Əgər tutulmaqda, ölməkdə olasınsa, buradan səsləndirəm sizə. Mehriban xanım, sənə səslənirəm. Sən bir anasan. Ananın qədrini yalnız siz bilərsiniz. Mənim himayəmdə bir ana var. Mən bir qızım var. Mənim qızım zülümlə, zillətlə böyüyüb. 20 yaşına çatdırmışam. Artıq tükənmişəm mən. Yaşayış yerim yox. Qalmağa yerim yox, malicəm yox, polum yox. Mən niyə yaşayıram bu vətəndə? Niyə? Vətənin altı da sərvətdir, üstü də sərvətdir. Sərvəti olan bir dövlətin bu məmurların əlindən mən ara gedim. Xalqı sizlə üz-üzə qoyub, cənab prezident. Xalqı sizlə üz-üzə qoyublar. Mən amma heç kimlə işim yoxdur. Mən sizə təslənirəm, Ali Başkomandan. Mənə sahib çıx. Ali Başkomandan İlham Əliyev cənablar, mənə sahib çıx, mən artıq dözə bilmirəm. Əgər belə olsa özümə qəsd eləyəcəm, uşaq yaşamaq həddinə çatmamışam mən. Artıq özümü dözə bilmirəm, ağrılarım bana imkan vermir. Evim yox, şəraitim yox, amma bugünləri baxın nə qədər bura polis döküblər. Niyə? Bir qadına gücü belə mi çatır bu devlətin? Əgər bu devlətin bir qadına polislə hücuma gəlirəmsə, mən bu devleti deyinirəm bəs. Mənə devlet sahib çıxmalıdır. Baxın nə qədər polis göndəriblər mən üstümə. Tək mən üstümə. Ay devlet, mən üstümə polis göndərmisən. Niyə? Mən nə istəyirəm səndən? Yaşamaq istəyirəm. Mənə də buna haqqım var. Çünki mən buna haqqımı istəyirəm. Konkret olaraq probleminizi bir daha deyin, izləyicilərimiz də soruşur. Mənim problemim odur ki, mənə ayağım bu vəziyyətdədir. Mənim ayağım kəsilmək üzrədir. Mənim evim yoxdur, mənim şəraitim yoxdur. Devlet mənə ev versin, devlet mənə şərait qursun. Mən bu qədər zülüm çəkirəm. Niyə? Ben sizden ne kadar zulüm çekmeliyim ben? Ne kadar? O kadar zulüm çekmişim ki artık çektiğim zulümler yeter. Ben prezidentin kabuluna gitmek istiyorum. Bilmiyorum. Ben prezidenti istiyorum. Ben prezidentimi istiyorum. Mən prezidentimi istəyirəm, məni qəbula salsınlar. Mənim sözüm prezidentimədir. Mən Əlilovla müharibəyə getmiş bir adamam mən. Hörmətli cənab Ali Başkomandan, hörmətli Mehriban xanım, buradan sizə axırıncı dəfə səslənirəm bir ana kimi, bir bacı kimi, bir Azərbaycan qızı kimi. Mən artıq vəziyyətim getdikcə pisləşir. Mənim evim yox, eşiyim yox, şəraitim yox. Mənə sahib çıxın. Azərbaycan dövləti mənə sahib çıxsın. Azərbaycan xalqının oğulları mənə sahib çıxsın. Azərbaycan dövləti harası gedirsən sən pul istəyirlər. Sənə heç kim baxmır, heç kim sənin sözünü eşitmir. Xalqı prezidentlə üzbəüz qoyan məmurlar var. Və o gün də mənim PİTEK-də bu vəziyyətə düşməyimin səbəbkarı PİTEK-də məni. Məni ayağa qaldırdılar, ayağıma iynə batırdılar, nə inədilər bilmirəm. Məni bu vəziyyətə qoydular. Mən artıq daha dözə bilmirəm. Mən Azərbaycan vətəndaşıyamsa, Azərbaycanın altı da üstü sərvət olan bir dövlətdə yaşayıramsa mən, mən bu dövlətdə yaşayıramsa, mənə dövlət sahib çıxmalıdır. Mən Ali Başkomandana səslənirəm. Mən Mehriban xanıma səslənirəm. Eləmə, eləmə dedim. Dedim eləmə, deyirəm eləmə, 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 eləmə deyirəm, deyirəm eləmə, eləmə. Hörmətli Ali Başkomandan, hörmətli Mehriban xanım, mən çox xahiş edirəm sizdən, çox təşəkkür edirəm.